Amerika Birleşmiş Ştatları Prezidenti Joe Biden'in davranışları yenə gündəm olub, bu dəfə Ağ Ev rəhbəri pencəyini sərbəst geyinə bilməyib. Kentucky səfərindən qayıdan Biden helikopterdən indikdən sonra əvvəlcə eynəyini əlindən yerə salır. Ardınca isə pencəyini geyinmək üçün həyat yoldaşından kömək istəyir. Qeyd edək ki, bir qədər əvvəl yerli mətbuat Joe Biden'in Alzheimer xəstəliyindən əziyyət çəkdiyi barədə iddia irəli sürüb.